Allahım, arifni nəfsək, mənə özü tanıt. Fə innəkə inləm tuarifni nəfsək, ləm arif rəsulək. Əgər sən özü mənə tanıtmasın, mən sənin Peyğəmbəri tanımaram. Allahümmə arifni rəsulək, Allahım, mənə Peyğəmbəri tanıt. Fə innəkə inləm tuarifni rəsulək, ləm arif hüccətək. Əgər mən sənin Peyğəmbəri tanıya bilməsəm, sənin hüccəti, imamı, sonuncu xilaskarı tanıya bilmərəm. Yəni, Allah, Peyğəmbər və məsum mərifəti. Fə innəkə inləm tuarifni hüccətək, zələltu əndini. Ay, mənim Allahım, əgər sən dövrün, zamanın imamını mənə tanıtmasın, mən dinimi azaram. Dindən də azmaq, dindən də çıxmaq, Allahdan uzaq düşmək və Allahdan uzaq düşüb dindən çıxanın da son və aqibəti bəllidir.